Salam əziz birincilər, xoş gördük sizləri. Bugün sizlərlə Bahar nəşriyyatının Küraraz dərsliyindən, riyaziyyat bölməsindən qaldığımız yerdən davam edirik. Əziz dostlar, bu cür videoların davamlı olmağını istəyirsinizsə, kanalımıza abunə olmağı, izləyərkən videolarımızı bəyənməyi unutmayın. İndi isə keçəyin bugünkü testlərimizə. Bugün sizlərlə azaltmaq, çıxmaq, ədədlərin çıxılması test 14-ü işləyəcəyik. Baxağın uşaqlar, birinci testimizə. Verilmiş ədəd üçlüyündə boş xanaya yazılacaq ədəd neçədir? Baxın uşaqlar, cavabımız neçədir? 7-dir. 7-dən 5 çıxsaq neçə qalar? 2 demək 2 ilə 5-i toplasaq 7 edir. Ədəd üçlüyündə boş xanaya yazılacaq ədəd neçədir? 2-dir. Cavabımız olur B bəndi. Baxırıq uşaqlar ikinci sualımıza. Hansı misalın nəticəsi 0 deyil? 2-dən 2 çıxırıq. 0, 9-dan 5 çıxırıq, 4, 7-dən 7 çıxırıq, 0. Demək hansıdır? Cavabımız olur B bəndi. Baxırıq uşaqlar üçüncü sualımıza. Hansı modeldə 3 çıx 1 əməli ifadə olunmuşdur? 3-dən 1 çıxsaq neçə qalır uşaqlar? 2 qalır. Baxırıq A bəndinə 3 almadı, 1-i yeyilib. Neçəsi qaldı? 2-si. B bəndində 2 almadı, 1-i yeyilib, 1-i qalır. C bəndində 4 almadı, 1-i yeyilib, 3-ü qalır. Bizə hansı bənd uyğundur? Əlbəttə ki, A bəndi. Baxırıq uşaqlar dördüncü sualımıza. 4-dən 2 vahid kiçik ədədə uyğun model hansıdır? 4-dən 2 çıxsaq neçə qalır uşaqlar? Əlbəttə ki 2 qalır. Baxırıq A bəndinə. 2, B bəndində 1, C bəndində 3. Bizə hansı cavab lazımdır? Əlbəttə ki, A bəndi. Baxırıq uşaqlar indi də 5-ci sualımıza. Ədəd oxuna əsasən fərqi tapın. 1, 2, 3, 4, 5, 6, 7, 8. Arı neçənin üstündədir? 8-in 8-dən 8 çıxsaq neçə qalır uşaqlar? Əlbəttə ki, 0 qalır. Baxırıq uşaqlar indi də 6-cı sualımıza. 10-dan 5 vahid kiçik ədədə uyğun model hansıdır? Nə edirik? 10-dan 5 çıxırıq. Neçə qalır? 5. Baxırıq bir A bəndinə. 1, 2, 3, 4, 5, 6. A bəndi oldu 6. Baxırıq B bəndinə. 1, 2, 3, 4, 5, 6, 7. B bəndi oldu 7. Baxırıq C bəndinə. 1, 2, 3, 4, 5. Elə cavabımız olur C bəndi. İndi də baxırıq uşaqlar 7-ci sualımıza. Modelə uyğun misal hansıdır? Misalımız nədir? 4-dür. Çıxılıb, neçəsi üstə xət çəkilib? İkisinin 2. 4-dən 2 çıxanda neçə qalır? 2. İndi baxağın görəm modelə uyğun hansıdır? 4-dən 2 çıxmaq. 6-dan 2 çıxılır, 5-dən 2 çıxılır, 4-dən 2 çıxılır. Cavabımız olur C bəndi. Baxırıq uşaqlar 8-ci sualımıza. Fərqin 0 olduğu variantı seçin. Azalan 5, çıxılan 5. 5-dən 5 çıxsaq neçə qalır? 0 qalır. Azalan 9, çıxılan 5-dirsə 4 qalır. Azalan 4, çıxılan 1-dirsə 3 qalır. Hansı variant oldu? Əlbəttə ki, A bəndimiz oldu. Baxırıq uşaqlar indi də 9-cu sualımıza. Fərqin doğru göstərildiyi ədəd oxunu seçin. 8-dən 3 çıxsaq neçə qalır uşaqlar? 5 qalır. Baxırıq A bəndinə. 1, 2, 3, 4, 5. Baxırıq B bəndinə 1, 2, 3, 4. Baxırıq C bəndinə 1, 2, 3, 4, 5, 6, 7. Hansı bəndimiz uyğundur? Əlbəttə ki, A bəndimiz uyğundur. Baxırıq uşaqlar indi də 10-cu sualımıza. Misala uyğun modeli seçin. 9 çıxaq 7. Neçə qalır? 2 qalır. İndi baxırıq. 1, 2, 3, 4, 5, 6. Burada 6'dır. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 9-dan neçə çıxılır uşaqlar? Bizdə nə lazımdır? 7 çıxılmalıdır, eləmi? İndi baxağın, görək 9-dan burada neçə çıxılır? 1, 2, 3, 4, 5, 6 uyğun deyil. Baxırıq C bəndinə. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 9 çıxılıb neçə? 7. Cavabımız neçə olur? 2. Hansı variantımız uyğundur? Əlbəttə ki, C bəndimiz uyğundur. İndi də baxırıq uşaqlar azaltmaq, çıxmaq ədədlərinin çıxılmasının çalışmalarına baxırıq uşaqlar. Baxağın çalışmamıza. Hesablayın. 9-dan 3 çıxsaq neçə qalır? 6 qalır. 6-dan 5 çıxsaq 1. 8-dən 2 çıxsaq 6. 5-dən 1 çıxsaq 4 qalır. 7-dən 4 çıxsaq 3 qalır. Baxırıq B bəndinə uşaqlar. 4-dən 2 çıxsaq 2 qalır. 9-dan 4 çıxsaq 5 qalır. 5 yazırıq. 8-dən 1 çıxsaq 7 qalır, 5-dən 4 çıxsaq 1 qalır, 6-dan 6 çıxırıq, 0 qalır. Baxırıq C bəndinə. 4 çıxaq 0, 4, 3 çıxaq 1,
2, 7 çıxaq 1, 6, 9 çıxaq 0, 9, 8 çıxaq 3, 5. Baxırıq D bəndinə 6 çıxaq 1, 5 qalır. 7 çıxaq 0, 7, 9 çıxaq 1, 8, 2 çıxaq 1, 1, 8 çıxaq 7, 1 qalır. İndi isə baxırıq uşaqlar ikinci çalışmamıza. Ədəd oxunda geri saymaqla uyğun ədədləri qeyd edin. Geri saymaqla deyir. 4-dən 1 vahid kiçik. 1, 2, 3, 4. Bura 4-dürsə, 1 vahid kiçik nədir uşaqlar? 3-dür. Baxırıq 8-dən 3 vahid kiçik. 1, 2, 3, 4, 5, 6, 7, 8. Bura 8-dirsə, 3 vahid kiçik neçə eləyir? 5 eləyir. 1, 2, 3, 4, 5. Burada olur neçə? 5. Baxırıq uşaqlar. C bəndinə 7-dən 2 vahid kiçik. 1, 2, 3, 4, 5, 6, 7. Bura 7-dirsə, 2 vahid kiçik neçədir uşaqlar? 5-dir. Cavabımız olur hansı? Bura. Baxırıq uşaqlar indi də D bəndinə 6-dan 4 vahid kiçik. 1, 2, 3, 4, 5, 6. Bura 6-dırsa 4 vahid kiçik neçə olur? 2 olur. Cavabımız olur, bax burada 2. İndi isə baxırıq uşaqlar, üçüncü çalışmamıza. Baxağın, üçüncü çalışmamıza fərqi tapın. Gəlin tapaq. 9-dan 4 çıxsaq, 5 qalır. 8-dən 6 çıxsaq, 2 qalır. 6-dan 5 çıxsaq, 1. 5-dən 3 çıxsaq, 2 qalır. 7-dən 3 çıxırıq, 4. 10-dan 2 çıxırıq, 8. 10-dan 8 çıxırıq, 2 qalır. 8-dən 4 çıxırıq, 4 qalır. 9-dan 7 çıxırıq, 2. 1-dən 0 çıxırıq, 1. 6-dan 3 çıxırıq, 3 qalır. 9-dan 6 çıxırıq, 3 qalır. 9-dan 8 çıxırıq, 1 qalır. 6-dan 4 çıxırıq, 2 qalır. 4-dən 3 çıxırıq, 1 qalır. 7-dən 0 çıxırıq, 7 qalır. İndi isə baxırıq uşaqlar, dördüncü çalışmamıza baxalım. Şirniyyatların üzərindən xətt çəkməklə misalları həll edin. 4 çıxaq 1 neçə qalır? 3 qalır. Burada 4 şirniyyatdırsa, birinin üstünə xətt çəkirik. Neçəsi qalır? 3'ü qalır. Baxırıq uşaqlar ikinciyə. 3 çıxaq 2, 1 qalır. Demək nə edirik? İkisinin üstündən xətt çəkirik. Neçəsi qalır? 1'i. Baxırıq uşaqlar B bəndinə 5 çıxaq 4, 1 qalır. Burada 5'dir. 4'ünün üstündən xətt çəkirik. Neçəsi qalır? 1'i qalır. 6 çıxaq 4, qalır 2. Baxırıq uşaqlar 1, 2, 3, 4'ünün üstündən xətt çəkirik. 2'si qalır. Baxırıq uşaqlar. İndi isə baxırıq uşaqlar 5-ci çalışmamıza. Leyla sarı gəlinciklərini rəfiqəsinə hədiyyə etdi. Onun neçə gəlinciyi qaldı? Məsələni ədəd üçlüyü çəkməklə həll edin. Neçəsi var? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 9 dənə gəlinciyi var. Nə etdi? Sarılar neçədir? 1, 2, 3. 3'ün çıxırıq. Neçəsi qalır? 6. Belə də yazmaq olar uşaqlar. Burada 9'dur. 3, 6. Bu cürdə yazmaq olur. İndi isə baxırıq uşaqlar 6-cı çalışmamıza. Ardıcıllıqları davam etdirin və simvollara uyğun çıxma əməllərini yazıb həll edin. Baxırıq 5. Burada neçə olmalıdır? 2. 5, 2, 5, 2. Baxırıq 9, 7, 9, 7, 9. İndi yazırıq yerinə. Bu neçə idi uşaqlar? 9 idi. Kvadrat neçə idi? 2 idi. 9'dan 2 çıxsaq neçə qalır? 7. Baxırıq ulduz neçə idi? 7. 3 bucaq neçə idi? Çıxırıq 5. Neçə qalır? 2. Baxırıq C bəndi. İndi isə baxırıq C bəndinə uşaqlar. 7, 9 çıxaq 5 bərabərdir 4. Baxırıq D bəndinə uşaqlar. 7 çıxaq 2 bərabərdir 5. Baxırıq uşaqlar indi də 7-ci çalışmamıza baxağın. Çıxma əməlindən istifadə edərək ədəd üçlüklərini tamamlayın. 5'dən 3 çıxsaq neçə qalır? 2. 9'dan 6 çıxırıq.
3, 8-dən 2 çıxırıq 6, 5-dən 3 çıxırıq 2, 8-dən 4 çıxırıq 4, 7-dən 5 çıxırıq 2 qalır. Baxırıq 7-dən 3 çıxırıq 4, 4-dən 1 çıxırıq 3, 6-dan 5 çıxırıq 1, 2-dən 1 çıxırıq 1, 9-dan 7 çıxırıq 2 qalır, 7-dən 6 çıxırıq 1 qalır. Baxırıq uşaqlar, indi də 8-ci sualımıza baxağın doğru misalları və səhv misalları işarələyirik. Baxırıq uşaqlar, işarələyəyin. 9-dan 8 çıxsaq neçə qalır? 1. Demək bu nədir? Səhv cavab yazılıb. X yazırıq. 7-dən 5 çıxırıq. Neçə qalır? 2. Doğrudur. 5-dən 2 çıxırıq. 3 qalır. Doğrudur. 3-dən 3 çıxırıq. 0. Doğrudur. 9-dan 3 çıxırıq. 6. Doğrudur. 7-dən 5 çıxırıq. 2 qalır. Səhvdir. 5-dən 4 çıxırıq. 4 qalmır. 1 qalır. Səhvdir. 7-dən 7 çıxırıq. 0. Doğrudur. Əziz dostlar, bugünlük bu qədər. Növbəti videolarda görüşərik. Sağ olun.